Bir çoxlarınızın hava haqqında məlumatı diqqətdə saxladığını nəzərə alaraq biz də öz növbəmizdə sizə Milli Hidrometeorologiya Xidmətinin sentyabr ayına olan hava haqqında məlumatını təqdim edirik. Sentyabr ayında havanın orta aylıq temperaturunun iqlim normasına yaxın olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, aylıq yağıntının miqdarı əsasən iqlim normasına yaxın, bəzi yerlərdə isə bir qədər çox olacağı ehtimal olunur. Sentyabr ayında havanın ortaq temperaturunun iqlim normasına yaxın olacağı gözlənilir. Yağıntılar isə norma daxilində olacaq. Bəzi rayonlarda isə normadan bir qədər çox olacağı ehtimal olunur. Ayın ilk günlərində ölkə ərazisində hava şəraiti sabit, əsasən yağmırsız keçəcək. 5-də və 8-də isə şimal küləyinə aralıq güclənəcəyi, bəzi rayonlarda isə aralıq yağış yağacağı ehtimal olunur. Bakıda və Abşeron yarımadasında havanın orta aylıq temperaturunun 20-24 dərəcə isti olacağı gözlənilir ki, bu da iqlim normasına yaxındır. Gecələr havanın temperaturu 17-22 dərəcə isti, gündüzlər 24-29 dərəcə isti, ayın ilk günlərində 33-36 dərəcə isti olacağı gözlənir. Aylıq yağıntının miqdarı iqlim normasına yaxın olacaq.